Allah kimin namazını qəbul edər? Allah kimin namazını qəbul edər? İkinci hissə. Quran-ı Kərimdə buyrulur: Həqiqətən namaz insanı çirkin və pis əməllərdən çəkindirər. Allahı zikr etmək, Allahın cəlalını və əzəmətini həmişə, hər yerdə yada salmaq. Şübhəsiz ki, savab etibarı ilə bütün başqa ibadətlərdən daha böyükdür. Ənkabut 45. Bu ayədə namazın qəbul şərtlərindən ikisi yanaşı xatırlanır. Allahın xatirinə şəhvani istəklərdən üz çevirmək və Allahın zikri ilə günü başa vurmaq. Quran məntiqindən aydın olur ki, namazla şəhvani istəklər arasında ciddi əks tənasüb mövcuddur. Onlardan sonra namazı tərk edib şəhvətə uyan bir nəsil gəldi. Onlar cəhənnəmdəki fəy dərəsinə düşəcəklər. Məryəm 59. Göründüyü kimi, şəhvətə aludəlik insanı namazdan uzaqlaşdırır. Şəhvətə uyan insan namazı tərk edər. Hətta namaz qılsa belə, namazı Allah dərgahında qəbul olunmaz. Hədisdə buyurulan zikir yalnız Allahın gözəl adlarını təkrarlamaqdan, Ona dil ilə şükür və həmd oxumaqdan ibarət deyil. Allahı gün ərzində zikr etmək, zikr şuuru ilə yaşamaq deməkdir. Quran-ı Kərimdə buyurulur, o kəslər ki, nə ticarət, nə alış-veriş onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmaz. Nur 37 Allahı sözün əsl mənasında zikr edən şəxs o kəsdir ki, hər bir vəziyyətdə həmin vəziyyətə uyğun olaraq Allahı yad edir. Əgər çətinlikdədirsə, Allaha arxalanır, dua edir. Neyməti itirirsə, səbir göstərir, asilik etmir. Neymət əldə edirsə, şükür edir. Günah edirsə, dərhal tövbə edib halallı qalır. Nemətlər azalanda qənaət edir, çoxalanda başqaları ilə bölüşür. Ətrafdakı hər şeyə Allahın əmanəti kimi baxır. Əsl zikir budur, Allahı bir an belə unutmamaq. Göründüyü kimi, qüdsi hədisdə xatırlanan müsbət keyfiyyətlərin hamısı bir-biri ilə əlaqədədir. Acıları doyuzdurmaq, Çılpaqları geyindirmək, çətinliyə düşənlərə rəhm etmək, qəribələrə sığınacaq vermək, başqalarının qarşısında lovğalanmamaq. Bütün bu əxlaqı dəyərlər daim zikr şuuruna sahib olmağın nəticəsində meydana çıxır və möhkəmlənir. Savab əməllər də ibadət kimi Allah dərgahında dəyərlidir. İnsan həm fərdi, həm sosial varlıqdır. Həm Allah qarşısında yerinə yetirdiyi fərdi ibadətlər, həm də ətrafdakılara münasibəti insanın Allah yanında məqamını və aqibətini təyin edir. Bunların heç biri insanı tək başına və ya cənnətə, yaxud da cəhənnəmə aparmağa qadir deyil. İbadətdə savab əməl də kompleks halında götürülür, yanaşı dəyərləndirilir. Allah Taala bu xüsusiyyətlərə sahib olan insanı necə mükafatlandıracağını da bəyan edir. Allah o bəndəni nurlandırır, öz izzəti ilə onu bürüyər, çağırışını cavablandırar, istədiyini verər, öz mələklərinə onu qorumağı tapşırar. Qüdsi hədislərin birində buyurulur, Ey Adəm oğlu, mən ehtiyatsızam və heç vaxt fəqir möhtac olmaram. Sənə əmr etdiyim işlərdə, ibadətlərdə, halal-haramı qorumaqda mənə tabi olsan, səni də fəqir olmayacaq dərəcədə varlı və ehtiyatsız edərəm. Ey Adəm oğlu, mən diriyəm və mən ölməzəm. Sənə əmr etdiyim işlərdə mənə tabi olsan, sənə dirilik və ölümsüzlük bəxş edərəm. Mən hər nəyə ol desəm olar. Sənə əmr etdiyim işlərdə mənə tabi olsan, sənə də elə xüsusiyyət verərəm ki, hər nəyə ol desən olar. Hür amülü cəvahürü saniyə, hədis 648-26 Hədsi Qüdsün son cümləsi, müminin əzm və sabit qədəmliyindən xəbər verir.
Bu cür bəndə mənim nəzərimdə meyvələri solmayan və vəziyyəti dəyişməyən cənnət bağçası kimidir. Əsl mömin həyatın heç bir keşməkeşi qarşısında öz mənəvi halını dəyişdirməz, savabını, əzm və iradəsini itirməz, çətinlik anında səbri firavanlıq halında şükürü unutmaz. Həm qurudurğanlıq, həm naşükürlük ona yaddır. O, hər bir vəziyyətdə çıxış yolu axtarıb tapar, hər bir şəraitə uyğunlaşar. Heç bir bəla və müsibət onun imanını, yəqinliyini azaltmağa qadir deyil. Həzrət-i Mühəmməd Peyğəmbər buna bir işarə edərək buyurub, Mömin külək qarşısında durmuş sümbül kimidir. Külək güclənəndə əyilər, külək yatanda yenə də dikələr. Kafir isə küknar ağacı kimidir. Küləyin qarşısında diş durar, ta ki sınar. Biharül Ənvar, cild 3, səhvə 134. Namaza qarşı laqeyd olmaq ruzunu azaldır. Allahın ən üstün zikri namazdır. Buna görə də mənə ibadət et və namazı məni anmaq üçün qıl. Taha ayə 14. Əgər Quran ayələri haqqında bir qədər düşünsək görərik ki, Allah dərgahında ən üstün ibadət namazdır. İşlərinizdə səbir, oruc və namazdan kömək diləyin. Əlbəttə ki, kömək diləmək və namaz bunların hər ikisi itayətkarlardan başqalarına ağır və çətindir. Bəqərə ayə 45. Bəli, biz bu sözü çox eşitmişik ki, namaz mənə ağır və çətin gəlir. O kəs ki, onun üçün namaz ağır olar, onun mütü və itayətkar olmasında problem vardır. Tebyan, mütü olmaq nə deməkdir? Mütü, yəni o kəslər ki, namazlarda həm ürəkləri, həm də bədənləri ilə itayətkardırlar. Mümunun ayə 2. Mütü olmaq, yəni Xaliqin qarşısında xəcalətli olmaq. Buna görə də məni yada salın ki, mən də sizi yada salım. Mənə şükür edin və küfür etməyin və nimətlərimə nankorluq etməyin. Bəqərə ayə 152. Allah Taala buyurur ki, siz məni yada salsanız, mən də sizi yada salaram. Allahı yada salmaq üçün çox mühümdür. Biz əgər Allahı yada salsaq, Allah da bizə nəzər salar. Allahı yada salmağın ən üstün halı namazdır. Çox vaxt bir şeyi xoşlamırsınız, halbuki o sizin üçün xeyirlidir. Və çox vaxt bir şeyi xoşlayırsınız, halbuki o sizin üçün pisdir. Allah bilir sizi, isə bilmirsiniz. Bəqərə ayə 216. Bəli, həyatda bir çox şeylər vardır ki, biz onu xoşlamırıq. Lakin o bizim xeyrimizədir. Bəzən xəstəlikdə başqa bir ağır bir xəstəliyin qarşısını alır. Ona görə də o kəslər ki, onlar üçün ibadət ağır və çətin gəlir. Bilməlidirlər ki, bu əməl faydalı əməldir və onlara xeyir verən bir əməldir. Allah Taala əməllərimizə nazirdir. Əgər bunu qəbul etsək, özümüzə nəzarət edərik. Bəzən maşınla gedən zaman görürük ki, sürücü sürəti azaldır. Səbəbini soruşan zaman deyir ki, qarşıda polis vardır. Əgər biz bilsək ki, yolda polislə qarşılaşacağıq, maşını sürməyimizə nəzarət edərdik. Həqiqətən də sənin Rəbbin onlara nəzarət edir. Fəcr ayə 14. Bəzən ticarət işçilərində bu işə tez-tez rast gəlmək olur. Namaz vaxtı gəlib çatır və müştərini gözlətməmək üçün namazı əvvəl vaxtından təxirə salır. Ancaq bilmir ki, bu müştəridən əldə etdiyi az miqdarda gəlir, namazı əvvəl vaxtda qılmağın dəyərinə çata bilməz. Elə bilir ki, zirəkdir, ancaq həqiqətdə ziyan etmiş olar. Namazın həmin hissəsinə qarşı laqeydlik etmiş olar. Allah Taala buyurur, məni yad etməkdən üz döndərən kəs üçün isə qeyb aləmindən qırıldığı nəfsi qanı olmadığı, gözü doymadığı, arxalandığı dayaqlar süs olduğu və hadisələrdən qorxduğu üçün var dövləti çox olsa belə mütləq sıxıntılı həyat olacaqdır. Taha ayə 124. Bəli,
Uca Allah bu ayədə vəd verir ki, əgər məni yada salmaqdan üz döndərsəniz, sizi həyat işlərində sıxıntıya salacağam. Namaz vaxtı gələndə Allah həmin müştəriyə ilham edir ki, səndən alışveriş etsin. Lakin sən namaza etinasızlıq etdiyin üçün başqa müştərini sənin qapına gətirməyəcəkdir. Başqa bir mağazanın qapısını ona nişan verəcəkdir. Hədislərdə də oxuyuruq ki, bütün insanların ruzusu halaldan ölçülmüşdür. O kəslər ki, harama can atır, Allah halal ruzularını azaldar. Cəhənnəm əhli behiştə düşə bilərmi? Həm behiştin dərəcələri və təbəqələri vardır, həm də cəhənnəmin. Ancaq bu təbəqələr arasındakı fərq odur ki, insan behiştdən heç bir zaman xaric olmaz. Ancaq cəhənnəm əhəlinin behiştə düşmə imkanı mövcuddur. Hər bir insanın özünə məxsus etiqadı olduğu üçün əməlləri də fərqlidir. O kəs ki, ömürləri boyu Allahı yada salmayıblar və ancaq dünya ləzzətləri üçün yaşayıblar, şübhəsiz ki, onların yeri cəhənnəmdir. Ancaq əgər insanın dini etiqadı olarsa, ancaq əməldə günah edibsə, o cəhənnəmdə paçlanar və behiştə düşər. Bu insanlar dini etiqadlarına görə behiş dəhli olmaqdan baxmayaraq, günahlarına görə cəhənnəmə düşərlər. Burada paçlanıb behiştə daxil olarlar. Əllamə Hillinin bu insanlar barəsindəki fikirləri belədir. O insanın ki imanı vardır, salih əməllər yerinə yetirmişdir, ancaq günahları da vardır. İman və salih əmələ görə savaba layiqdir. Ancaq günahlarına görə cəza almalıdır. Ona görə də insanın mükafat alması üçün ilk behiştə getməsi və sonra cəza üçün cəhənnəmə qayıtması mümkünsüz bir əməldir. Dini əqidəmizə görə insan behiştdən xaric olmaz. Ancaq əgər əvvəl cəhənnəmə daxil olsa və paçlansa, behiştə getməsi mümkünsüz deyildir. Bu yol daha məntiqli yoldur. İkinci səbəb budur ki, Allah Taala o bəndəsini ki, imana malikdir və salih əməl yerinə yetirmişdir, hansısa xətasına görə həmişəlik cəhənnəmdə qalmasına razı olmaz. Belə insanın ömrü boyu müşrik və kafirlə bir yerdə əzab olması Allahın ədalətindən uzaqdır. Beləliklə deyə bilərik ki, əgər mömin günah edərsə və buna görə də tövbə etməzsə, bir müddət cəhənnəmdə qalıb paçlanar və paç olandan sonra nicat tapar. İmam Sadiq Mübarək nəzərinə görə qiyamət günü insanlar üç dəstəyə bölünəcəklər. Bir dəstə o insanlardır ki, başqaları məhşər səhnəsində əziyyət çəkən zaman onlar ilahi ərşin kölgəsində qərar tutarlar. Bu insanlar qiyamətlərini dünyada çəkmiş insanlardır. Digər dəstə insanlar o kəslərdir ki, iman və salih əməlləri vardır, ancaq günahı da ediblər. Bu insanlar cəhənnəmdə paçlanar və behiştə düşərlər. Üçüncü dəstə isə o insanlardır ki, ömrü boyu Allahdan uzaq olmuş, küfr etmiş və Allaha şəriklər qoşmuşdurlar. Bu insanların yeri cəhənnəmdir. Beytutə. Beləliklə deyə bilərik ki, bir insanın behiştdən xaric olması mümkünsüz bir əməldir. Ancaq cəhənnəmdə paçlanıb behiştə düşmək imkanı mövcuddur. O mömin ki, günah etmiş və ona görə tövbə etməmişdir. Cəhənnəmdə əzab görərək paçlanar və behiştə daxil olar. Bütün analar behiştə gedəcəkmi? Həzrəti Peyğəmbərdən belə bir hədis vardır ki, behişt anaların ayağı altındadır. Bəs görəsən bütün analar behişdə gedəcəklərmi? Bu elə sualdır ki, sanki deyirsən, görəsən bütün insanlar behişdə gedirlər. İnsan o zaman behişdə gedər ki, əməlləri ona layiq olar. Bu qanun analara da aid edilir. İslam dini anaların məqamının uca olduğunu həmişə vurğulamışdır. Ancaq bu o demək deyildir ki, bütün anaların behiştə daxil olmaq ləyaqəti vardır. Ananın qəlbi mühümdür.
Gərək bu qəlb sağlam və riqqətli olsun. Gərək bu qəlb Allahın hərəmi olsun. Gərək bu qəlb təqvalı olsun. Və biz insana ata-anası barəsində tövsiyə etdik. Anası onu hamiləlik dövründə öz bətinində getdikcə artan bir zəifliklə daşıdığı, uşağa süd vermək və süddən kəsmək 2 il ərzində olur. Dedik ki, mənə və ata-anana şükür et ki, hamının dönüşü mənə tərəfdir. Loğman 14. Övlad tərbiyəsində atanın da mühüm rolu vardır. Ancaq ana onu 9 ay bətinində daşıyır, dünyaya gətirir və ona öz canından olan südünü verir. Ananın övladları üçün çəkdiyi əziyyət atalardan daha çox olar. Bu səbəbdəndir ki, dinimiz analar üçün xüsusi ehtiram göstərir, onların məqamının uca olduğunu bəyan edir. Övladlara tövsiyə edir ki, analara qarşı xüsusi ehtirama malik olsunlar. Həzə. Ana övlad üçün əvəz olunmaz bir insandır. Ancaq ananın axirətdəki məqamı onun öz əməllərindən və əqidəsindən asılıdır. Əgər iman əhlidirsə təqvaya, malikdirsə vacibatları yerinə getirib haramlardan çəkinirsə, həyat yoldaşına hörmət edirsə və bu kimi vəzifələri ən yaxşı şəkildə yerinə yetirirsə, mütləq beşiklə mükafatlandırılar və bütün analar üçün ən yaxşı örnək Həzrəti Zəhradır.